Qaraciyər hər hansı bir qizil maddənin parçalanmasına iştirak edirmi? Hər hansı Bilavasitə. bilavasitə iştirak etmir, amma yağların parçalanmasına iştirak edir. Öd yağı parçalayır mı o ifadəni işlədirsən? Öd yağ hayır parçalanmır. Bəs nə Parçalanmasında üçün iştirak edir. Parçalamada iştirak edib niyə edir o? Belə ki, qaraciyərin ifraz etdiyi fermentlər fermentlər nazik bağırsağa tökülür. Həmçinin mədə-altı vəzn fermentləri də nazik bağırsağa tökülür. Bu qaraciyərin fermentləri mədə-altı vəzn fermentlərini aktivləşdirir. Mədə-altı vəzn fermentləri də nazik bağırsaqda olan qida maddələrini parçalayır. Yəni qaraciyərin fermentləri mədə-altı vəzn fermentlərini aktiv etmək üçün varlar. Öd fermentdir bəyəm? Xeyr. Ferment yox. Amma biz deyə bilərik qaraciyərdə ferment deyilən şey yoxdur. Xeyr, deyə bilmərik. Çünki istənilən prosesi həyata keçirmək üçün Ferment lazımdır. ona mütləq ferment lazımdır. Fermentsiz orqanizm heç bir prosesi həyata keçirə bilməz. Mümkün deyil. Qaraciyər nə ilə birlikdə zəhərli maddələrin 95%-ni zərərsizləşdirir? Qaraciyər nə ilə birlikdə zəhərli maddələrin 95%-ni zərərsizləşdirir? Kimlə birlikdə edir bunu? Qaraciyər Ödlə bunu də. ödlə Ödlə də. Və öd neçə cür olur? öd iki cür olur. Qaraciyər ödü və kisə ödü. İkisi ödü qatı olur, yoxsa qaraciyərdə Kisə yenə? ödü daha qatı olur. Və ödün ifrazı dayandıqda və ya da pozulduqda ən çox nəyin miqdarı, nəyin parçalanması Yağların miqdarı, yağların parçalanması azalır, pozulur. pozulur və bu da gətirib nəyə çıxacaq? Qəbizlik. Bəli. Qəbizlik. Belə öd hansı vitaminlərin qana solunmasını və hansı bağırsaqda hansı vitaminlərin qana solunmasını asanlaşdırır? Demək, öd yoğun bağırsaqda ADYK vitaminlərinin qana sorulmasını asanlaşdırır. A vitamininə sutqalı tələbat A vitamininə sutqalıq tələbat demək 1 mg-dır. 1 mg-da A vitamini çatışmayanda insanda baş verən xəstəlik, A vitamini çatışmayanda insanda baş verən xəstəlik toyuq korluğu. toyuq korluğu. D vitamininə sutqalı tələbat, D vitamini sutqalıq tələbat onda 0,2 %5 mg. və D vitamini çatışmayanda insanda baş verən xəstəlik, Demək, raxit xəstəliyi, uşaqlarda raxit xəstəliyi yaranır. rahat xəstəlik bilavasitə hansı orqanlar sisteminə təsir edir? Dayaq hərəkət sisteminə. Dayak hərəkət sisteminə. Dayak hərəkət sistemi yoxdur artıq, aparat var. Dayaq hərəkət aparatı. Sümük sistemi. Sümük sistemi. Sümük sistemi. Sümük sistemi sıradan çıxırsa, nə sıradan çıxır? Sümük sistemi sıradan çıxırsa, O hansı hissə deyim, ilik deyim. qırmızı sümükliyi, qırmızı və sarı Orada sümükliyi. hər üç Bəli, hər üç demək trombosit, eritrosit, leykosit hər üçü bu qırmızı sümükliyində yarandığına görə ertəsi və trombosit yalnız qırmızı sümükliyində yaranırlar. leykosit, Həm qırmızı sümükliyində, həm də başqa da %3 bir şey. Limfa düyünlərində, kor bağırsağın çıxıntısı apendiksdə, badamcıqda, dalaqda, burada leykositlərinə gəlir və 5 litr qanda olan leykositlərin miqdarı demək 5 litr qanda olan leykositlərin miqdarı 4-10 milyon. 10 milyon, 1 kub milimetrdir. Onu sən litrə... Yox, 4-10 milyon. 1 kub milimetrdə 4-10 milyon. Orada nəsə çıxdı? Orada nəsə çıxdı? 20-30 milyar. 5 litr qanı var insanın. 20-30 milyar. Leykositlərə stagenetik metodu tətbiq etmək olar mı? Leykositlərə stagenetik metodu tətbiq eləmək olar. Çünki onun nəyi Çünki var? onların nüvəsi var. Nüvəsi var. Ertəsi və trombositlərin nüvəsi varmı? Eritositlərin nüvəsi əvvəl olur, sonra itir. Trombositlərin nüvəsi ümumiyyətlə olmur. Ertəsinin ortası nə üçün basıqdır? Eritositin ortası basıq disk formalıdır. Çünki Orada nə yerləşir? Hemoglobin mi? hemoglobin bəli orada. Hemoglobin nəyi daşıyır? Hemoglobin oksigenin qazını daşıyır. Təkcə oksigen. Həm oksigen, həm də karbon qazını daşıyır. Hemoglobin oksigen qazını hara daşıyır? Hemoglobin oksigenin qazını demək ağciyərlərdən orqanlara daşıyır. Hüceyrə səviyyəsini geçsək, hara Hüceyrə daşıyır? səviyyəsini keçsək, hüceyrə daxilində daşıyır mitoxondriya. Və mitoxondriyada həmin oksigen nəyə sərf olunur? Mitoxondriyada həmin oksigen ATF enerjisinin əmələ gəlməsinə sərf olunur. Nədən ATF enerjisinin əmələ gəlməsinə? Yəni nə parçalanır orada? Üzv maddə parçalanır, nəticədə ATF enerjisi. Qlukozanın tam parçalanmasından Və mitoxondriya glukoza parçalanır, yoxsa süt turşusu parçalanır? Süt turşusu parçalanır. Süt turşusu
süt turşusu, o prosesin gedişatında pilav vasitəsində nədən əmələ gəlir? Süt turşusu monomerdir. O da hazırlıq mərhələsində qlukozdan parçalanmasına əmələ gəlir. Süt turşusu əvvəlcə qlukozla parçalanır, glikolizlə Bəli. əmələ gəlir pirozin turşusu. Bəli. Pirozin turşusu sonradan süt turşusuna çevrilir və o mitokondriya gedən prosesin adı nədir? Mitokondriyada gedən prosesin Üzüm əşmə parçalanmasından sonuçlanan o prosesin adı nədir? O tam parçalanma. Yox, başqa adı nədir? Maddə mübadiləsi. Başqa adı nədir? Maddə mübadilesi deyil, başqa şeydir o. Aerob Aerob tənəffüs. Glikoliz hansı tənəffüsdür? Anaerob tənəffüs, oksigensiz tənəffüs. Oksigensiz beləliklə üzüm maddələrinin parçalanması neçə etapı keçir? 3 mərhələni keçir. Hazırlıq mərhələsi, oksigensiz, yəni glikoliz mərhələ, bir də sonunda oksigenli mərhələ. Əgər hazırlıq etapı, eukaryot orqanizmdə hazırlıq etapı keçirmirsə Demək bu orqanizm və parazitdir. ya üzüm maddənin parçalanması, yalnız hazırlıq üzüm maddənin parçalanması və teyfi olan tələbat glikolizin hesabına ödənilirsə, bu orqanizmin həyat tərzi Parazitdir. parazit. Əgər 3 etapda keçirsə, Bu orqanizm parazit deyil. Yəni sərbəst həyat tərzi keçirir. ola bilərmi ki, hansı bir canlı orqanizm antigenezi gedişatında parçaladığı üzüm maddənin miqdarını dəyişsin? Məsələn, mən ipucu verə bilərəm. Qaraciyər sorusu, onun Bəli, yetkin və qaraciyər- 180 qramdan neçə mol teyf alır? 180 qramdan 38 mol tayf alır. Yetkin fərqi. Yetkin fərdi xeyr, yetkin fərdi oksigen tənəffüs edildiyinə görə demək 36, yox, neçə mol? 2 mol. 2 mol tayf alır. Cəmi 2 mol. Və onun riyasəsi necə olur? Glikozin reaksiyası necə olur? Glikozin reaksiyası C3H6O3 üstəgəl C6H12O6 90 dəfə deyilir bunlar. Nə qədər? Nə qədər olar? C6H12O6 üstəgəlsin 2 mol ADF üstəgəlsin 2 mol H3PO4 nəticədə alınır C3H6O3 Yox. Alınır pirozin turşusu C3H4O3 C3H4O3 2 mol ATF və 200 kJ enerji. 200 kJ enerjində 120 cc şəklində 80 kJ isə ATF enerji şəklində. orada alınmış pirozin turşusu nəyə çevrilir? Pirozin turşusu sonra hidroliz edir və süt turşusuna çevrilir. Və həmin süt turşusu Həmin qaraca süt sosu turşusu yetkin fərdinə gedib mitokondriya girir. Yetkin xeyr girmir. O parazitdir. Bəli. Amma qaraca sosunun başqa çəmbərləri var. Hansı? İnkişaf etməmiş sürfəsində. Məsələn, inkişaf Onun etməmiş. inkişaf etmiş sürəsi yoxdur. O İnkişaf kiprili süfrə və quyruqlu süfrə. Bəli. Kiprili süfrənin antigenizi hardan başlayır? Kirpili sürfənin antagenizi başlayır. Kirpili sürfənin antagenizi başlayır gölməçədə, bitir Yəni suda, hidrosferdə, bəli. qutarır harda? Bitir göl bizinin orqanizmində. Və o 180 qram glukozdan parçalanmasına neçə mol ATF alır? 38 mol tef alır. Deməli onda enerji maddəsi neçə mərhələsi 3 gedir? mərhələsində gedir. 3-ü də gedir. Aralı sahibədən əmələ gələn inşa mərhələsi Quyruqlu sürfə. o 180 qram glukozdan parçalanmasından neçə mol ATF alır? Quyruqlu sürfə də aerob tənəffüs edildiyinə görə 38 mol tef alır. Deməli göründüyü kimi qaraca sosu antigenezi zamanı 1 mol glukozdan parçalanmasından müxtəlif sayda ATF enerjisi alır. Həmin şey başqa da rast gəlmişdik. İnsan asqardinin yetkin fərdi 180 qram neçə mol ATF alır? İnsan asqardinin yetkin fərdi aerob tənəffüs edir. Necə o ayrı bu tənəffüs etsəydi bütün bəşəriyyət Acıyırdı. asqır. Yetkin fərdi acıyırdı yaşayır. Hə, anaerob tənəffüs edir. Bəli, bəli, anaerob. Yetkin insan asqarlı insan hansı bağırsağında yaşayır? Nazi Nazi bağırsağında da. bağırsağında. Oy. Nazi bağırsağı. İnkişaf etmiş süfrəsi, inkişaf etməmiş süfrəsi. İnkişaf etməmiş sürfəsi demək o aerob tənəffüs edir. O inkişaf etməmiş süfrəsi harda əmələ gəlir? İnkişaf etməmiş sürfəsi əmələ gəlir elə nazi bağırsaqda. Antigenezi harda başlayır? Anazi bağırsaqda. Nədən çıxır? Yumurtalı sürfə, yumurtadan da yəni. Yumurtalı Yumurtalı sürfədən əmələ və o gəlir. hara keçir? O keçir bağırsaq venasına. Ha, get. Bağırsaq venasından qaraciyərə gedir. Qaraciyərdən qaraciyər venası ilə İstənə orqana kapillərlə girir. Bağırsaq Hə, venası, kapillər, kapillər, bəli. qaraciyər, qaraciyərdən qaraciyər venası ilə çıxıb aşağı boş venaya tökülür. kapillər. O orqana girir kapillər, çıxır kapillər. İndi.
Hadi. Yəni də qaraciğer venasına gedir. Karaciğer venası. Qaraciğer venası daha sonra aşağı boş venaya tökülür. Aşağı boş venadan gəlir ürəyin sağ qulaqcığına. Sağ qulaqcığından sağ mədəciyinə keçir. Ne zaman keçir? Ne olur ki keçir? Ee, Hansı kapı açılır? Taylı qapaqlar. Tali kapaklar açılır. Bəli. Taylı qapaqlar açır, düşür sağ mədəciyə. Düşürüyor. Keçir sağ mədəciyə sonra. Keçir sağ mədəciyə. Oradan artıq Tali kapak bağlanır. taylı Hansı kapı qapaq açılır? bağlanır, aypara qapaqlar açılır. Ara açılır. Aypara qapaqlar ağciyər kökündə və yaxud da ki ağciyər arteriyasına O açılır. kanla beraber asgaritara gelir. Gəlir ağciyərə. Ağciyər Ağciyere orada ne iniyor? Ağciyərdə inkişaf edir. Artıq inkişaf etmiş. Neyin yetkin inkişaf fərdi ediyor? Ben o məni maraqlandırır. Tənəffüs edir. Aerob teneffüs edir. Anaerob. Aerob tənəffüs edir. Suvut. Onun ölçüsü böyüyür, ölçüsü kisilir. Böyüyür ölçüsü. Böyüyür. Ve onun ölçüsü ben biraz sırtında insanın teneffüs yollarından emre getirir. Öskürek. Ben öskür əmələ gətirir. Oradan necə çıxır o? Demək Yani o çıkan nerede oradan? yetkin fərd. Yok, oradan gitti. İnkişaf İnkişaf etmiş etmiş sürfə. süfrə. İnkişaf etmiş sürfə. Fəhmli inşaf etmiş süfrəni 180 qırımdan neçə manat ev alır? 38 manat alır. Oradan. Neden? Daha inşaf edip de da yer. Harada olacak o? O anaerobdur. Orada kalmışsa demek ki o iskelet ihtiyacı Yoxdur. yoktu. Demek süfre içiyordu. İnşaf etmemişsin o iskelet ihtiyacı var. Mitokondriya ihtiyacı var. Var. Ama inşaf etmişin yok. İnşaf etmişin çıkar oradan. Daha sonra inkişaf etmiş sürfə demək inkişaf etmiş sürfə daha sonra hava aparıcı yollar hava aparıcı yollarına hərəkət edir. Bu zaman Tamam, qıcıqlanma başlayalım. yaranır. Bronxiyal. Bronxiallar, bronxlar, nəfəs borusu belə hərəkət eləyir. Bu zaman Belə yok. Devam edin. Nefes borusu. nəfəs borusu, qırtlaq, Gırtlaq. demək qırtlaqdan burun udlağa. Pardon sen onu. Qırtlaqda daha sonra bu qıcıq yaranır. İnsan öskürür. Bu Gırtlaq. Gırtlaqdan ağza gedir. Ağız boşluğu. Kitaba zaloy kitabı falan. Ağız ağız boşluğu. boşluğu. Ondan sonra udlaq, yenidən udulur. udlaq. Udlaq, qida borusundan keçir mədəyə. Sonra gedir. Mədədən keçir nazik bağırsağa. Oradan gedir arası. Dayanır. Xeyr, orada dayanır. Ve orada Orada məmdədən sonra neye çevrilir? yetkin fərdə çevrilir. Yetkin fərdə çevrilir. Belayla inşaf etmiş insan asgarinin süfrəsi neçə orqanlar sistemi olur? İnkişaf etməmiş insan asqardinin sürfəsi həzm sistemində, tənəffüs sistemində olur. 2. Bir də qan damar sistemində olur. 3. 3. Neçə mezidir bu? 2. Hansı iki? Hansı iki? Qan damar Anlama son mezdirmaldır. Bir mezdirmal, iki endodermal. endodermal. İnşaf etmiş süfrəsi neçə orqanlar sistemində olur? İnkişaf etmiş sürfəsi demək olur tənəffüs sistemində və həzm sistemində. Yani ne menşel orqanlar sistemində? Mezodermal yaşayır. Həzm sistemi və öyle Endodermal demiyorlar. yaşayır. Endodermal yaşayır. Həzm ve teneffüs sistemi endermal menşelidir. Bəli. O gelip nazik başta bir müddet kalır ve inovasiya yolundan yani bir müddet inşaf etapları geçir ve çevrilir yetkin fərdə insan asgaridini inşaf etmesi için neçə fərdə ihtiyac var nazik başlarda? İnsan asqardini inkişaf etmə 2 fərdə. İki necə fərdə? İki dişiyə. Xeyr, bu insan asqardi hermafrodit deyil, yəni ayrı cinsidir. Ona görə bir erkək, bir dişiyə ehtiyac var. Hı.